işləmişəm. Harda məsələn? Şində işləmişəm. Ha, evlisən? Yox, subay. Neçə yaşın var? 26. Evlənmək istəmirsən? Yox, yox. İş üçün gəlmişəm. Ha, işləmək istəyirsən. Nə işləmək istəyirsən? Ha? Firmada. Şoförəsi. Sürücü? Bəli, sürücü. Köməkçi. Psixoloji problemi var. Yox, yox. Kimlə yaşayırsan, qurban? Ailə ilə yaşayırsan? Bəli, bəli. Harda? Noxanda. Noxandan gəlmişəm. Saçı maşallah necə qalındır saçı. Elə bir papaq qoyub başına maşallah. Köməkçi. Uşaqlıqdan saçı belə, imicim belədir, həmişə belə gəlir. Alnı da şey, alnı tük basar, alnımı qaldı görüm. Vay, bütün tük basıb. Alnı o tükü belə deyəndə alnı, alnı tüklənir. Niyə dəyişmirsən saçını? Xoşum gəlir belə. Qaşlarım. Niyə xoşum gəlir belə? Qaşlarını gizlədirsən. Yox, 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 xoşum gəlir belə. Maşallah. Baxım qaşlar var. Görmürsən nə idi? Biraz yuxarı qaldı. Maşallah. Qaş göz səndə. Niyə onu gizlədirsən ki? Gizlətmirəm. Yox, indi alnı sən bütün tük basıb. Və niyə onu bir tətbiq kimi saçım? Bunu aparın qayçılayın saçını könül. Aparın bunu saçını qayçılayın. Bütün alnını bunu tük basıbdır. Deyir imicim belədir. Bu alnını başa düşürsən, sonra sən təmizləməyəcəksən, bütün alnın tük olacaq. O saç saxlayanda bilirsən də onu. Bildim, bildim. Bəs niyə qırxdırmırsan? Xoşun gəlir belə. Bəli, bəli. Özün belə rahat hiss edirsən.